Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan ordusunun zabiti Ramil Səfərovun yeni görüntüləri yayılıb. Milli Az Müsavat Komissiyasından xəbər verir ki, o tədbirlərin birində Şəmistan Əlizamanlının Tanrı Türkiyə Yar Olsun mahnısına oynayıb. Qeyd edək ki, Ramil Səfərov 2012-ci ildə Macaristandan Azərbaycana ekstradisiya edilib və Prezident İlham Əliyev tərəfindən əfv olunub. O hazırda Azərbaycan ordusunda polkovnik leytenant kimi xidmət edir.